Herkese salam. Yemək resepti kanalına xoş gəldiniz. Bu videoda mən yumşaq və dadlı bulka reseptini sizinlə paylaşacağam. Şüşə qaba 4 stəkan un, 1 stəkandan biraz az şəkər tozu əlavə edib qarışdırıram. 2 paket, yəni 10 qram vanil, 1 dolu yemək qaşığı quru maya, 1 ədəd yumurtanı çalpalayıb üzərinə tökürəm. Daha sonra 1/4 çay qaşığı duz, yarım stəkan süd, 2 yemək qaşığı xama, 2 yemək qaşığı zeytun yağı və 70 ml kərə yağı əlavə edirəm. Yumşaq xəmir alınana qədər su əlavə edib yoğururam. Streçlə üzərini örtüb isti yerə qoyuram. 45 dəqiqəyə mayalanır. Dəzgahın üzərinə un səpib xəmiri 6 hissəyə bölüb kündələyirəm. Yağlı kağız sərilmiş soba listinə düzüb forma verirəm. Üzərini yağlamaq üçün 1 ədəd yumurta sarısı və 1 yemək qaşığı zeytun əlavə edib qarışdırıram. Zövqə görə üzərinə küncüt səpirəm. İsti sobaya yerləşdirib 250 dərəcədə 25-30 dəqiqə bişirirəm. İzlədiyiniz üçün təşəkkür edirəm. Videonu bəyəndinizsə, like atıb kanala abunə olmağı unutmayın.